Bakıda İqtisadi Əməkdaşlıq Təşkilatı dialoqun, əməkdaşlığın və regional həmrəyliyin təşviq edilməsi mövzusunda D8 Media Forumu öz işinə başlayıb. Forum çərçivəsində D8 Media Mükəmməllik Mərkəzinin təqdimatı olub. İştirakçılar mərkəzi süni intellektin inkişafı və müasir media ilə bağlı çağırışların öhdəsindən gəlmək üçün ortaq fəaliyyət, təcrübə mübadiləsi və birgə strategiyaların hazırlanması istiqamətində unikal fürsət adlandırıblar. Forumun yekununda Bakı bəyannaməsi qəbul edilib. Hazırda media mühiti sürətli transformasiyaya məruz qalır. Təəssüflər olsun ki, qlobal informasiya məkanında dezinformasiya, saxta xəbərlər, hibrid təhdidlər, deepfake-lər, süni intellektin imkanlarından sui-istifadə və digər manipulyasiya halları dayanmadan artmaqdadır. Bu fikirlər Prezident İlham Əliyevin D8 Media Forumunun iştirakçılarının ünvanladığı müraciətində yer alıb. Müraciəti Prezidentin köməkçisi Hikmət Hacıyev oxuyub. Dövlət başçısı müraciətdə qeyd edib ki, bu amillər ölkələrin imicinə, daxili həyatına ciddi təsir göstərməklə yanaşı, bütövlükdə beynəlxalq sabitliyə zərbə vurur və ölkələr arasında etimadı sarsıdır. Bu səbəbdən D8 Media Forumunun əsas vəzifələrindən biri doğru, qərəzsiz, obyektiv və məsuliyyətli informasiya mühitinin qorunması üçün üzv ölkələrin media qurumları arasında etibarlı əməkdaşlığın formalaşdırılmasıdır. Qlobal böhranlar, bəşəriyyət qarşısında duran yeni sınaqlar və çətinliklər dövründə ölkələrimizin bir-birinə qarşılıqlı dəstək göstərməsi, o cümlədən media sahəsində həmrəyliyi nümayiş etdirməsi olduqca vacibdir. Medianın İnkişaf Agentliyinin icraçı direktoru Əhməd İsmayılovsa bildirdi ki, D8 Media Forumunun keçirilməsində məqsəd üzv dövlətlərin media subyektləri və media cəmiyyəsinin beynəlxalq və regional sahədə əməkdaşlığının inkişafına dəstək göstərməkdir. Müzakirələr göstərir ki, bütün dövlətlər məhz belə bir media forumun keçirilməsini dəstəkləyir və bunun illik əsasda olması üçün müvafiq bəyanatla çıxış edəcəklər. Media Mükəmməllik Mərkəzinin yaradılmasından məqsəd D8 ölkələrindəki media subyektlərinin arasındakı əməkdaşlığın inkişaf etdirilməsi və həmin media subyektlərində və media cəmiyyəti tərəfindən dezinformasiya və saxta xəbərlərə mübarizələrin aparılması, eyni zamanda media sahəsində ixtisas artırma və kadrların hazırlanması prosesinin təşkili və bu sahədə layihələrin həyata keçirilməsidir. Azərbaycan D8 Media Mükəmməllik Mərkəzinin yaradılması təşəbbüsü ilə çıxış edib və ona ev sahibliyi etməyə hazırdır. D8 İqtisadi Əməkdaşlıq Təşkilatının baş katibi İsyaka Abdülqadir İmam bildirdi ki, Azərbaycanın əsas təşəbbüslərindən biri ölkənin ev sahibliyi etməyə hazır olduğu D8 Media Mükəmməllik Mərkəzinin yaradılmasıdır. Bu mərkəz media sahəsində əməkdaşlığın inkişafı, bilik mübadiləsi, peşəkar hazırlıq və üzv ölkələrin jurnalistləri və media mütəxəssislərinin imkanlarının genişləndirilməsi üçün flaqman platformaya çevriləcək. Biz şübhəsiz ki, D8 regionunda əməkdaşlığı gücləndirəcək. Bu təşəbbüsü alqışlayırıq. Pakistanın İnformasiya və Televiziya Radio Yayımı üzrə Federal Naziri Attaul Latararsa bildirdi ki, ölkəsi Azərbaycanın D8 Media Mükəmməllik Mərkəzinin yaradılması təşəbbüsünü müsbət qiymətləndirir. Qeyd edək ki, forumda 8 ölkədən və təşkilatın katibliyindən 71 xarici nümayəndə olmaqla ümumilikdə 150-yə yaxın qonaq iştirak edir. Günəş Rizayeva, İlkin Həsənov, Fidan Səfər, Spice xəbər.